Herkese salam. Bugün sizə alman dilində sollen modal feilini izah edəcəm. Birinci başlayaq mənası ilə. Sollen modal feili etməlisən deməkdir. Amma təbii ki, bu müstəqil kimi məcburiyyət deyil. Bu daha çox məsləhət, tövsiyə və ya kimsə tərəfindən tapşırıq deməkdir. Yəni sən bunu edə də bilərsən, etməyə də bilərsən. Amma etsən daha yaxşı olar. Məsələn, mən ingilis dilini öyrənməliyəm. Yəni öyrənsəm yaxşı olar, öyrənməyə də bilərəm. Ich, sonra məli, ich soll English lernen. Düzdür? Ich soll English lernen. Yəni sən ingilis dilini öyrənə də bilərsən, öyrənməyə də bilərsən. Yəni şəxsi seçimindir, qərarındır, amma öyrənsən daha yaxşı olur. Gəlin indi keçək sollen modal feilinin təsrifinə. Görək sollen modal feili necə təsriflənir. Təbii ki, ilk öncə şəxs əvəzliklərimizi yazacağıq. Ich, du, er, sie, es. Bunlar arasında çox məsafə oldu. Bir də bunları təzədən düzəldək. Ich, du, er, sie, es, wir, ihr, sie, nəzakət, sie. Deməli, ich-də olacaq soll, du-da olacaq sollst, sie, es-də olacaq soll, wir-də olacaq sollen, ihr-də olacaq sollt, sie-lərdə olacaq sollen. Əvvəlki modal feilləri izah edəndə qeyd etmişdim ki, birinci şəxsin təki və üçüncü şəxsin təkində heç bir şəkilçi qəbul eləmirlər və olduğu kimi qalırlar. Deməli, ich soll, du sollst, er, sie, es soll, wir sollen, ihr sollt, sie sollen. Bu arada belə bir şey izah edeyim ki, deməli, sollen modal feilində, ümumiyyətcə bütün modal feilləri biz öyrənəndə məstər formasında öyrənirik. Məstər forması dediyimiz bu sondakı bu n-dir. Bütün feilləri, istər modal olsun, istər normal feillər olsun, təsrifləndirilən zaman bu n-ə atırıq və sözün kökünə şəxs sonluqları əlavə eləyirik. Həmin şəxs sonluqlarını əlavə eləyəndən sonra feilimiz şəxslər üzrə təsriflənir. İndi cümlələr şəklində bunlara baxaq. İlk öncə başlayaq nəqli cümlədən. Görək nəqli cümlə necə yaranır. Nəqli cümlədə söz sırası belədir. Mübtəda, ilk öncə yazıram nəqli cümlə. Deməli, ilk öncə mübtədadır. Daha sonra modal feilimizdir. Modal feilimiz. Üstə gələk. Mübtəda modal feil, üstə gələk əsas feilimiz. Təbii ki, həmişə deyirəm, bu modal feillə əsas feilin arasına söz də daxil ola bilər. İndi nümunələr şəklində baxaq. Məsələn, deyirəm ki, mən Almaniyaya getməliyəm. Məsələn, mən Almaniyaya getməliyəm. Mən Almaniyaya getməliyəm. Yəni, burada heç bir məcburiyyət yoxdur. Mən Almaniyaya gedə də bilərəm, getməyə də bilərəm. Yəni, bu mənim bir öhdəliyim deyil. Almaniya, yəni istəyirəm deyə gəzmək üçün getməliyəm. Və yaxud da mən alman dilini öyrənməliyəm. Mən alman dilini öyrənməliyəm.
Məliyəm. Yəni alman dilini öyrənə də bilərəm, öyrənməyə də bilərəm. Öyrənsəm daha yaxşı olar. Məsələn, Almaniyaya gedə də bilərəm, getməyə də bilərəm. Getsəm yaxşı olar ki, Almaniyanın şəhərlərini gəzəcəm. Yəni məsələn, bir nəfər mənə deyib ki, sən Almaniyaya getməlisən, məsələn, oranı görməlisən, ora qəşəngdir. Məsələn, sənə tövsiyə verir, məsləhət verir. Deyirik ki, ich soll nach Deutschland fliegen. Və yaxud da deyirəm ki, ich soll Deutsch lernen. Bunu izah eləyəndə, bu iki cümləni izah eləyən zaman biz görürük ki, feilimiz, əsas feilimiz cümlənin ən sonunda məzdər formasında dayanır. Təsrifləndirilən tərəf isə modal feilimiz olur və mübtədadan sonra işlənir. İndi bunları sual sözlü və sual sözsüz cümlələrində də yazaq. Görək sual sözlü və sual sözsüz cümlələrində necə olur. Elə bu cümlənin birindən başlaya bilərik. Məsələn, deyə bilərik ki, sən də həmçinin alman dilini öyrənməlisən. Sən də həmçinin alman öyrənməlisən, sual veririk. Öyrənməlisən. Burada olacaq sollst du auch Deutsch lernen. Burada struktur belə oldu. Strukturumuza baxsaq, görərsiniz ki, feilimiz, bu feilimiz sollst. Burada struktura baxsaq, görərsiniz ki, feilimiz mübtədadan əvvələ keçdi. Yəni, feil üstə gələk mübtəda, üstə gələk əsas feil. Yəni, sollen feili mübtədadan əvvələ keçir, yaradır sual sözsüz, sual cümləsini. Və yaxud da bir dənəsini deyim ki, o gəlməlidir. O gəlməlidir və ya o getməlidir. Yəni, bilmirik, gedə də bilir, getməyə də bilər. Məsələn, soll kommen və ya soll gehen. Əgər miniklə gedirsə, fahren. Yəni, bu cürlə düzəlir. Yenə də buradan görürük ki, əsas feilimiz cümlənin ən sonunda dayanır. Təsrifləndirən tərəfimiz isə modal feilimiz olur. İndi sual sözlü sual cümləsinə baxaq. Sual sözlü sual cümləsində quruluş belə olacaq. Sual sözü, üstə gələk modal feil, üstə gələk mübtəda, üstə gələk əsas
feilimiz. Düzdür? Bu zaman biz deyə bilərik ki, məsələn, o bunu etməlidir ya da o nə etməlidir? O nə etməlidir? O bunu etməlidir olanda sual sözsüz sual cümləsi olur. O nə etməlidir? O nə etməlidir? O zaman deyirik ki, was nəmiz vasdır? Etməlidir. Soll sie machen. Və yaxud da o harada işləməlidir? Məsələn, o harada işləməlidir? Məsələn, bunu çevirsək, wo harada wo deməkdir? Wo soll sie arbeiten? Yəni, buradan da görürük ki, yenə əsas feilimiz cümlənin ən sonunda məsdər formasında dayandı. Təsnifləndirilən tərəf sollen modal feilimiz cümlənin ikinci yerində dayandı. Sual sözlü sual cümləsi isə birinci yerdə gəldi. Wo bu arada harada deməkdir? Harada. Was da nə deməkdir? Bu qeydləri də təbii ki, götürə bilərsiniz. Machen etmək, arbeiten işləmək. İşləmək. Yəni, birinci yerdə sual sözü gəlir, ikinci yerdə modal feil gəlir. Əsas feilimiz isə cümlənin ən sonunda dayanır. Qısa olaraq belə yadımızda saxlaya bilərik ki, sollen feili malı-məli deməkdir, məsləhət xarakterlidir, tapşırıq xarakterlidir, yəni eləyə də bilərəm, eləməyə də bilərəm. Əsas feil cümlənin ən sonunda məsdər formasında dayanır. Sualda əgər sual sözsüzdürsə, deməli feilimiz, yəni modal feilimiz mübtədadan əvvələ keçir. Yox, əgər sual sözlü sual cümləsidirsə, birinci yerdə sual sözü gəlir, daha sonra modal feilimiz gəlir. Əsas feilimiz isə cümlənin ən sonunda məsdər formasında dayanır. Mən düşünürəm ki, bu videodan sonra modal feili, yəni sollen modal feilini yaxşı yadınızda saxlayacaqsınız. Mən məsləhət görürəm ki, videoya baxan zaman qələm dəftərinizi də özünüzlə götürün, orada olan qeydləri qeyd eləyin mütləq şəkildə. Daha sonra videoya baxandan sonra özünüz öz cümlələrinizi qurun, yazın. Bilmədiklərinizi videonun altına yazın, mən izah eləyim. Məncə daha yaxşı olacaqdır. Əgər video xoşunuza gəldisə, təbii ki, bəyənməyi, kanala abunə olmağı və Almaniyaya gəlmək istəyən, alman dili öyrənmək istəyən dostlarınızla da paylaşmağı unutmayın. Növbəti videolarda görüşmək ümidi ilə deyib sağollaşıram. Hələlik.